Paytaxtın Qaradağ rayonu ərazisində salınan Qobo Park yaşayış kompleksində də bayram əhval-ruhiyyəsi hökm sürür. Məcburi köçkün ailələri yeni evlərində ilaxır çərşənbənin sevincini yaşayırlar. Onların sevincinə əməkdaşımız Günel Feyzullayeva da qoşulub. Bu park yaşayış kompleksinə daxil olar-olmaz bayram əhval-ruhiyyəsinə şahidlik edirik. Hər kəs axşamın gəlişini səbirsizliklə gözləyir. Kompleksin sakinləri bir yerə toplaşaraq ilaxır çərşənbənin sevincini yaşamağa hazırlaşırlar. Bütün bunlara vaxt varkən burada evlə təmin edilən ailələrdən birinin qonaq oluruq. Dünkü günümüzdə min şükür olsun ki, bizə bu cür şərait yaratdılar. Bu cür, nə bilim, binalar, müasir binalar tikdilər. Tam ondan gözəl nə ola bilər ki, parkı, uşaq bağçası, məktəbi, hər bir şəraiti var. Həmin büyükü gün Noruz bayramında mən ona görə çox sevinirəm ki, mənim qardaşım belə bir şəraitdə tam bundan üstün nə gözəl bayram ola bilər ki. Qobo Park məcburi köçkünlər üçün salınan sayca 98-ci şəhərciydi. 1026 mənzili əhatə edən kompleks ötən ili mayından istifadəyə verilib. İndi buranın sakinləri ilin axır çərşənbəsini uzun müddətdən sonra ilk dəfə yeni evlərində, həm də xəyallarında qurduqları kimi qeyd edirlər. Hər kəs bir-biri ilə bayramlaşır. Evlərdə plov dəmlənib, bayram süfrəsi açılıb, səməni cücərdilib. Əziz bayramımız, Novruzumuzu yeni mənzilimizdə qeyd edirik. Çox gözəl, həmişə yuxu kimi gəlir mənə, həmişə arzusunda olmuşam geniş pəncərəli mətbəxim olsun, millətimə xas olan gözəl təamlardan bişirim. Bu gözəl şəraiti bizə yaradıb dövlət başçımız. Füzulidən olan Sevinç Turabova deyir ki, dövlətin onlara yaratdığı şərait sayəsində indi əziz qonaqlarını evlərinə çox rahatlıqla dəvət edə bilirlər. Məcburi köçkün düşəndən isə yaşadıqları şərait bayramları təmtəraqla qeyd etmələrinə imkan vermirdi. Qobo Park yaşayış kompleksində evlə təmin olunmaları bu arzularını reallığa çevirib. Onlarla bərabər daha neçə-neçə ailəyə eyni sevincdən pay düşüb. 5 il imişli törlüyündə qalmışıq. Sonra gəlmişik, ofisdəl şəraitində yaşamışıq. Ofisdəldə 6 baş küflət idi. 2 oğlub, 2 qızım var idi. Böyüdülər, hamısı ailə qurdular. Prezidentimizə də minnətdaram ki, bizə belə şərait düzəldi. Mən görmədiyim günləri mən ballarım görsün bugündən belə. Bu ailələr sabaha inamla hələ neçə-neçə belə gözəl bayramlar qeyd edəcəklər. Artıq tonqallarda qalanıb və hər kəs xalqımızın bu qədim inancını yüksək əhval-ruhiyyə ilə qarşılayır. İlaxır çərşənbə arzularımızın reallaşmasının başlanğıcı olsun. Bayramınız mübarək. Günel Feyzullayeva, Vüsal Nəsirov, Elbrus Musayev, Xəbərlər.